Badımcanı hər kəsi sevdirəcək çox dadlı bir resept paylaşıram. Bir yemək qaşığı tomat pastasına biraz su əlavə edib qarışdırırıq. Ardından bir diş sarımsağı əzib əlavə edirik. Bir yemək qaşığı kəklik otu, zövqə görə istiot və bir yemək qaşığı da zeytun yağını əlavə edib qarışdırırıq. Çeri pomidorlarını ortadan ikiyə bölürük. Holland pendirini süt gəzdən keçirdirik. 2 ədəd badımcanı ortadan ikiyə bölüb ortasına kəsiklər atırıq. Badımcanların üzərini zeytun yağı ilə yağlayıb duzlayırıq. 220 dərəcədə qızdırılmış sobada yarım saat bişiririk. Üzərinə hazırladığımız sosu əlavə edib yayırıq. Holland pendirini, çeri pomidorlarını və qara zeytunu da əlavə etdikdən sonra təkrar 220 dərəcədə bişməyə göndəririk.